Vətənimizin hər bir qarış torpağı bizim üçün əzizdir. Qarabağ, havası, suyu, təbiəti və gözəlliyi ilə hər kəsin zövqünə oxşayan, mənəvi olaraq bizi yaşadan məkan. Qarabağ bizim həm ürəyimizi dağlayan sağalmaz yara, həm də bizim gələcəyə olan tək ümidimizdir. Qarabağ dedikdə hər kəs müxtəlif hisslər keçirir. Kimisi kədərlənir, kimisi isə gəncliyini və uşaqlığını xatırlayır. Düzdür, hal-hazırda biz öz Qarabağımızdan, canımızdan, şah damarımızdan ayrı düşmüşük. Artıq neçə illərdir ki, Qarabağı onun gözəl təbiətini, gülünü, çiçəyini görmür. Onun o təmiz saf havasını duymuruq. Qan içən ermənilər bizi Qarabağımızdan zorla ayırdı. Yaşlılara, qadınlara, uşaqlara zərrə qədər belə rəhm etmədilər. Bizi öz doğma yurd yuvamızdan zorla ayırdılar. Həsrət qoydular. Hələ utanmadan bizim Qarabağımızı, gözəl təbiətli, təravətli məkanlarımızı zəbt etdilər. Mənim qızıl ürəyimdə yaqut qaşdı kəlbəcər. Mənim ağlar gözlərimdə qanlı yaşdı kəlbəcər. Öz əlimlə öz başıma dəyən daşdı kəlbəcər. Daha bəsdi yad əllərdə talan oldu sərvətim. Dur ayağa məmləkətim, qalx ayağa millətim. Kəlbəcər, Şuşa, Xocalı, Laçın, Ağdam, Ağdərə kimi gözəl rayonlarımız yad ellərin işğalı altındadır. Yazıq millətim, 20% torpağın səndən ayrıdır. Sənin bu halına yerlər, göylər belə ağladı. Torpağından ayrı, vətənindən ayrı bir xalq, bir millət yaşaya bilərmi? Yaşaya bilməz. Doğma yurdundan, yuvasından ayrı düşmüş insanların nə çətinliklər çəkdiklərini, nə ağrılar yaşadığını heç kim anlaya bilməz. Vətənim, gözəl vətənim, səni parçaladılar, mənimsədilər. Bizim müharibəyə də, mübarizəyə də həm ordumuz, həm gücümüz, həm də cəsarətimiz var. Bir sözlə, artıq düşmənimiz bizdən qorxsun, qorxsun, çünki biz Qarabağımızı onlara hədiyə etməyəcəyik. Qarabağ hər zaman bizim olub, bizimdir və hər zaman da bizim olacaq.